Üç rəngli bayrağımız 28 il idi işğal altında olan ərazilərimizdə dalğalamağa həsrət idi. İllərin həsrəti fədakar vətən oğullarının sayəsində 44 gün içərisində sona çatdı. Şanlı bayrağımızın işğal altında olan vətən torpaqlarında dalğalanmasında əməyi olan oğullardan biri də Qazimiz Sənan Əhmədovdur. 1997-ci ildə Xaçmaz rayonunun Xaspoladova kəndində dünyaya gələn Sənan uşaqlıqdan kəşfiyyatçı olmaq istəyib. Elə buna görə də hərbi xidmətdən sonra müddətdən artıq hərbi qulluqçu kimi ordu sıralarına qayıdıb. Keçdiyi təlimlər və kurslar sayəsində peşəkar kəşfiyyatçı kimi formalaşıb. Vətən müharibəmiz başlayan gündən xüsusi təyinatlı qüvvələrin sırasında döyüşə qatılan Sənan Əhmədov Füzuli və Laçın rayonu ətrafındakı yüksəkliklərin azad olunmasında fəal iştirak edib. Vətən savaşının ən qızğın döyüşü olan Şuşa döyüşündə qəhrəman kimi vuruşan Sənan ayağından ağır yaralanıb. Bununla belə o silahını yerə qoymayıb. Yaralı-yaralı döyüşərək yoldaşları ilə birgə Şuşa şəhərini düşməndən azad edib. Şəhərə girəndə düşmənin 2 BMP, 1 tankını vurdu birinci. Məhv etdi. Yandakı gələn şəxsiyyətini qırdıq hamısı. Nasıl 50-yə yaxın şəxsiyyətini qırdıq. Şəxsiyyətin qırdı, Xan kəndi tərəfindən girmişdi, üç tərəfindən girmişdi, Xan kəndi tərəfindən girdi, şəxsiyyətin qırdı. Bunlar qaçdılar Xan kəndinə. Həmin vaxt tank mərmisindən yaralandım, mərmi girdi, bu tümüm sındırdı. Yəni, yeriyə bilməyəcək vəziyyət edim, qan itirmişdim. Həm özüm, həm yoldaşlarım kömək elədi, yaramızı sarıdıq və yaralı-yaralı döyüşdə qatıldıq. Şuşanı işğaldan azad elədi. Bayrağımızı sancdıq, azan oxundu, uşaqlarımız azan oxudular. Sənan bildirir ki, Şuşa şəhərini azad edərkən hərbiçi yoldaşları ilə birgə mühasirəyə düşüblər. Silah sursatının bitdiyini görən qəhrəman kəşfiyyatçı düşmənə əsir düşməməyi üçün son sursatı ilə özünü partlatmağı planlaşdırıb. Xüsusən atlan kəşfiyyatçının bir amalı var, heç vaxt əsir düşmə. Uşaqlarımız güllə dayırmışdı, mən özüm və bir neçə yoldaşım. Elə hazır qumbaranı hazırlayıb gözlədi əlimizdə ki, özümüzü öllüyə vuraq, erməni gələndə hamımız özümüzdən bir yerdə onu da məhv eləyək ki, bir dərinə sağ düşməyək. Şükür Allah, yaxşı oldu, biz elə həmin vaxt gözlədik, kəlmə şəhadətimizi dedik, elə gözlədi, elə oldu ki, bizim yoldaşlarımız düşməni geri bastılar, gəlib bizi çıxardılar. Əhmədovlar ailəsinin digər oğlu övladı, Sənanın qardaşı da hərbiçidir. O hazırda daxili qoşunlarda xidmət edir. Vətən torpaqlarının azad edilməsində fədakarlıq göstərən oğulları ilə indi bütün ailə fəxr edir. Ən çox da ailənin xanımı Nigar Əhmədova. Bir ana kimi onu deyə bilərəm ki, mən qürur hissi keçirirəm. Çox fəxr hissi keçirirəm ki, iki oğul böyüdü, vətən uğrunda hərbi xidmətə yollamışam. Sevincimi həddi-hüddü yoxdur ki, oğlum bu müharibə, 44 günlük müharibə döyüşlərində iştirak edib, qələbə çalmağına çox sevinirəm. Sevincimi həddi-hüddü yoxdur ki, torpaqlarımız qaytarıldı. Minnətdarım Ali Baş Komandanı İlham Əliyevə. Çox minnətdarım. İndi Sənanın bir arzusu var. Tezliklə sağalmaq və sevdiyi peşəsinə geri dönərək vətən qarşısında xidmətini davam etdirmək.